Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, biz ötən verilişimizdə Səfəvilər dövlətinə hakimiyyət irsinin ötürülməsindən danışdıq və Şah İsmail Bakıya yürüş eləyir, Şirvanşahlar dövləti təslim olur və Azərbaycan mərkəzləşmiş dövlət olaraq tarixə düşür. Yəni, mərkəzləşmiş Səfəvilər dövləti yaranır. Bu dövlətin Azərbaycan tarixçiliyində, Azərbaycan dövlətçiliyində rolundan və əlbəttə ki, detallardan danışaq. Çox sərrast sual verdiniz. Çünki Səfəvi tarixi bizim şan-şərəf tariximizdir. Səfəvilər dövlətinin tarixi, baxın, 1501-ci ildən 1736-cı il, 236 il üstünə də o dövlət süqut elində Nadir Şah onu bərp elədi. Əfşarlar imperiyası yarandı. 250 ilə qədər Azərbaycanın tarixidir bu. 250 il bir sülalənin, bir dövlətin tarixi dünya tarixində çox nadirdir. Romanovlar, Habsburglar, yəni dünya tarixində belə sülalələr var. Bu Azərbaycan tarixində Səfəvi sülaləsinin, Səfəvi dövlətinin tarixi o tarixdir ki, bu 100 illərlə davam edib. Yəni bu 100 illər ərzində bizim mədəniyyətimiz inkişaf edib. Azərbaycan xalqı dünya tarixində yerini tutub. Şah İsmail bu dövləti gücləndirməkdən ötürü şiəliyi dövlət məzhəbi kimi, dövlət dini kimi qəbullədi. Və qılıncın altından keçirdi 1501-ci ildə. Özünü həm də imam elan elədi. Deməli, dövlətin başçısı, siyasi başçı, dövlət başçısı olmaqla yanaşı, eyni zamanda ölkənin dini başçısı. Həm də qızılbaş məsələsi burada ortaya çıxır. Yəni, qırmızı çalmalılar. Bəli, 12 imama görə qızılbaş, qızılbaş. Yəni, bu tayfalar da sonralar qızılbaşlar adlanırlar. Amma qızılbaşlar adlansa da, bayaq sizin dediyiniz məsələdir. Şamlıdır, Rumludur, Ustacıdır, Zülqədər tayfasıdır, Əfşarlardır. Hamısı Azərbaycan iladlardır, amma artıq məzhəbi qəbul eləmişlər. Bax, bunun tarixi mənası ondan ibarət idi ki, müxtəlif Azərbaycan tayfalarını məslək, dini bayraq altında birləşdirərək güclü dövlət yaratmaq. Şah İsmail Bakıya hücum edəndə, bəli, qırğın oldu, ciddi müqavimət göstərildi. Ondan sonra Şamaxıda, Şirvanda ciddi müqavimət göstərildi. Bunlar səbəbsiz deyildi. Məsələn, Şamaxıda Şirvanşahlar dövləti Yezidlər, xəlifə Yezidlə bağlıdır, Yezid İmməziyyətlə. Onlar, deməli, sünni məzhəblə idi. Və o məzhəb də orada möhkəmlənmişdi. Və təzə məzhəbi də qəbulləmirdilər. Bakıda da həmçinin, Şirvanda. Yəni, bu çətin getdi. Amma çətin getsə də, əvəzində mərkəzləşmiş vaid. Bura tabi edildi, Şamaxı, Şirvan, Şahlar dövləti aradan qaldırıldı. Biraz keçəndən sonra Şəki hakimliyi aradan qaldırıldı. Və bu yeni məzhəbin gücü onda oldu ki, vahid mərkəzləşmiş dövlət yaradıldı. Azərbaycan torpaqlarını, yad ellərin işğal etməsi prosesi baş tutmadı. Kamran, burada ən vacib məsələlərdən birisi oydu ki, böyük coğrafi kəşflərdən sonra Qərb dünyası Şərqin işğalına başlamışdı. Qərbdə müstəmləkə imperiyaları yaranmışdı. Bu yerləri işğal etmək planları artıq reallaşdırmaq üçün tarixi məqam yetişirdi. Ona görə də Osmanlılarla Səfəviləri vuruşdurmaq, Türk dövlətlərini bir-birinə qarşı qoymaq. Ona görə də bax bu güclü Səfəvi imperiyasının dövlətinin yaranması Azərbaycan tarixinin şan mərkəzləşmiş dövlətimizdir. Amma eyni zamanda mən buna heç də az əhəmiyyət vermirəm. Eyni zamanda Səfəvilər dövləti Azərbaycan xalqının bir imperiya yaratmaq qüdrətini göstərdi. Böyük bir imperiya yaradıldı. Bu imperiyanın ərazisi Hindistan hüdudlarına, buradan Dərbənddən Cənub, Bağdat, yəni böyük bir imperiya yarandı. Səfəvilər dövrünün bir vacib tarixi hadisəsi var və bu hadisəni əslində Türk dünyasının bir növ qara səhifəsi kimi də təqdim edirlər. Söhbət 1514-cü ildə Çaldıran düzündə baş vermiş Osmanlı hökumdarı ilə Şah İsmail Səfəvi arasında baş vermiş döyüşdən gedir. Ümumiyyətlə, Çaldıran döyüşü tarixdə necə təqdim olunub və bugün biz Çaldıran döyüşünə hansı prizmadan baxmalıyıq? Mən Azərbaycan diplomatiyası, Səfəvi tarixini, bu kitabım dünya dillərinə tərcümə olub. Bu yaxın aylarda mənə, deməli, Türkiyənin İmpak Faktorlu jurnalında mənim kitabıma Türk alimlərindən birisi rəy verdi, Çaldıran döyüşü ilə bağlı. Çaldıran döyüşü Osmanlı dövlətinin qələbəsi deyil. Çaldıran döyüşü Səfəvi imperiyasının məğlubiyyəti də deyil. Çaldıran döyüşü Qərb müstəmləkəçi dövlətlərin qələbəsidir. İki böyük Türk dövlətini bir-biri ilə vuruşduraraq hər ikisini zəiflətmək. Mən sənədlərin hamısını ortalığa qoymuşam. Məsələn, siz təsəvvür edin,
Osmanlı sarayında xidmət eləyir səfirdir. İngiliz səfiridir. William Harborn. Burada da Antonio Gouveia, Portugaliya səfiridir. Bu da Səfəvi sarayındadır. Gizli məktublar yazırlar. O da yazır öz sarayına, bu da yazır. Deyir, biz çalışmalıyıq ki, bu iki dövlət, yəni Osmanlı dövlətinin Səfəvi dövləti həmişə vuruşsun. Bunlar nə qədər döyüşdə, vuruşmada olarsa, Xristiyan dünyası əmin-amanlıq içində yaşayacaq. Bəli, və ona görə də Çaldıran döyüşü, bax bu məsələyə mən istəyirəm münasibəti biraz da dərinləşdirim. Biz buna nail olduq. Mən çox şadam ki, indi Türk tarixçiləri də bu yola dəvət olunur, gəldilər, artıq bu cür də qiymətləndirirlər. Çaldıran döyüşün şişirdi, Yavuzun qələbəsi kimi təqdim eləmək, bu Türk dünyasının tarixinə, Türk dövlətçiliyinin tarixinə rəxnə salmaq deməkdir, ziddiyə salmaq deməkdir. Yəni, Çaldıran döyüşü hər iki dövlətin məğlubiyyətidir, qərbin qələbəsidir. Yəni, bunu artıq impact faktorlu jurnallar səviyyəsində bizim bu qeydimizi Türkiyədə qəbul edir. Məsələn, nə idi Türk tarixşünaslığında çox vaxtlara qədər ciddi qüsur? Şah İsmaili İranın Şii şairi. Bunların verdiyi qiymət bundan ibarətdir. Yəni, bu İran dövləti kimi. Səfəvi imperiyası 236 illik dünya dövlətini sən şiəlik məzhəbinə görə İran dövləti hesab edirsən. Bu da İran tarixşünaslığında sən elə qiymətləndirdiyin üçün 1980-ci ildə Sovet dövründə Tokyo'da konferans keçirilmişdi, beynəlxalq konferans. Firuz Mənsuri adında bir İran pan-İranisti durur orada çıxış edir. Yeri gəlmişəm bizim də görkəmli alimlərimiz orada olur, cavab verməmişlər. Mən məcbur olub Azərbaycan jurnalında Seyid Ağa Onullahi ilə birlikdə böyük bir məqalə verdim. Kitabın adı nə idi onun kitabı? Tarixin qəlbinin sirləri. Şah İsmail şair deyil, onun divanda olmayıb. Tokyo'da çıxış eləyir, beynəlxalq məclisdə. Bizimkilər də ona cavab vermirlər. Və məqsəd nədən ibarətdir? Şah İsmail Xətai adına şair olmayıb. Xətainin adına çıxılan yazıların, şeirlərin, poeziya, hamısı bəktaşların rübayələridir, bəktaşlar da təriqətdir. Cəğatay ilə Osmanlı ləhcəsinin qarşılığında yazılıb, belə bir tarix şəxsiyyət yoxdur. Və bunu biz araşdırıb ortalığa qoyduq ki, Şah İsmail haradır? Şah İsmailin ulu babası Şeyx Səfiyyəddin vəsiyyət elində deyir, siz vəsiyyət elin Şeyx Cəmalətdinə ki, mən Türk oğlu Türkzadənin ona dua eləyin ki, taxtını yerdən götürüb. Türk oğlu Türkzadənin, Şeyx Səfi. Ondan sonra onun qara dəftəri, onun şeirləri ortalığa qoyuldu. Və beləliklə, Səfəvilərin kök etibarilə Azərbaycan Türk olduğu sübuta yetirildi. Və bugün də görün nələr gedir. Məsələn, bugün bəzi şovinist, biz Fars amilinin Səfəvi dövlətinin tarixindəki rolunu inkar eləmirik. Böyük bir imperiyada müxtəlif xalqların rolu var. Amma dövləti idarə edən Səfəvilərdə, dövləti idarə edən Türklərdə, ordu onun əlindədir, qoşun onun əlindədir, din onun əlindədir. Yezavetiyə məktub yazır Şah Təhmasib. Deyir, məktublar türk dilində yazılıb. Osmanlı sarayında məktublar yazılır, türk dilində yazılır məktublar. Yəni, dövlət dilindən birisi türk dilidir. Bu böyük nailiyyətdir. Ona görə də bunu, məsələn, İran tarixçilərinin bəziləri tamamilə bunu qeyd edirlər ki, Məhəmməd Şah Xudavəndənin dövründə bir 10 il Osmanlıların hakimiyyəti burada olduğu üçün həmən 10 ilin içində, deməli, sən demə 40 milyon Fars, cənubdakı özünü türk adlandırın Azərbaycan türkləri, türkləşib, onlar Fars olublar əvvəl. Yəni, bu cür belə qondarma tarix var. Ona görə də bu tarix bizim şərəf tariximizdir, Səfəvi tarixi, mərkəzləşmiş dövlətimizdir. Azərbaycanın dünya tarixinə iz qoyduğu dərin bir imperiya, mədəniyyət inkişaf elədi. Miniatür sənəti inkişaf elədi. Bu dövrdə Azərbaycan tarixində mədəniyyət öz inkişafının zirvəsinə qalxdı. Bu dövr Azərbaycan poeziyasında Xətai zirvəsidir. Bu dövr Azərbaycan poeziyasında Füzuli zirvəsidir. İntibah mədəniyyətinin zirvəsidir. Ona görə də bu tarixə çox həssaslıqla yanaşılmalıdır. Bu bizim şan-şərəf tariximizdir. Yaqub müəllim, Səfəvilər dövlətinin daha böyük bir şəxsiyyəti barədə gəlin danışaq, 1-ci Şah Abbas. 1-ci Şah Abbas haqqında da fikirlər ziddiyyətlidir, amma onun hakimiyyətə gəlməsi 1587-ci ildə çox ziddiyyətli bir dövr idi. Bəli, və bax, o həmin dövrü gəlin Şah Abbasın şəxsiyyəti prizmasından açaq. Şah Abbas Səfəvi tarixinin, Səfəvi sülaləsinin ən görkəmli hökmdarıdır. Şah Abbas dünya tarixinin ən böyük hökmdarlarından biridir.
Şah Abbas hele öz sağlığında böyük Şah Abbas titulunu kazanmıştı. Şah Abbas bizim için, Azerbaycan tarihi için çok büyük şahsiyyettir. Evvela halkımız Şah Abbas'ın deyimlerini, ədalətini bugün de yaşadır. Bugün de halk içerisinde bir ədalətsizlik olanda Şahoğlu Şah Abbas'dan misallar getirirler. Şahoğlu Şah Abbas o tarixi şahsiyyətdir ki, o Azerbaycan'da bizim medeniyetin inkişafını, bizim tarix alam Aray Abbas'ın müellifi İskender Bey Münşi, tarix yazma onun dövründə. Görün, Azerbaycan tarixinin en büyük şahsiyyətlerini ve biz gurur keçiririk ki, Şah Abbas'ın dövründə Azerbaycan'ın İskender Bey Münşi kimi büyük tarixçisi olub. Yeri gelmişken onun 150-200 şafir əqazində əsəri Şahin Fazil tərcümə ilə doğma dildə biz onu təqdim eləmişik. Budur Şah Abbas. Amma Şah Abbas dövründə onun dövlət xadimi olaraq çox mühüm xidmət ondan ibarət ki, Şah Abbas'ın dövründə demək olar ki, bütün canışınların hamısı Azərbaycan türkləri idi. Ordu Azərbaycan türklərinin ibarət idi. Xaricdən onun sarayına elçilər gəlirdi. O elçilərlə türk dilində danışırdı, yanındakı farslara o tərcümə eləyirdi ki, onlar nə üçün gəliblər. Ve Şah Abbas Azerbaycan tarihinde ilk defa orduda mükemmel bir islahat hayatı geçirdi. Öyle bir ordu yarattı ki, ordu məğlub edilmez orduydu. Yani Osmanlı Devleti bundan qabaq Yeniçeri Korpusu yaratmıştı. İşgal ettiği ölkelerden xırda oğlan uşaqlarını kiçik yaşlı yığıb, İslamı kabul ettirip sultanın qələbəsi, Quran-ı Kerim, qılınç, qələbə. Bak o piyada ordunu bu da yarattı. Bu da qulam islahatı hayatı geçirdi. Ve onun hayata geçirdiği qulam islahatı nəticəsində bizim qüdrətli piyada ordumuz yarandı. Artilleriya sənəti inkişafladı, top töküldü falan. Ve Şah Abbas o böyük hökümdardır ki, mesela o Azerbaycan diplomatları hamısı xarici gönderdiği, mesela Don Juan, İran Don Juan adını koyuplar, İran Don Juan'ı. Don Juan, Şah Abbas'ın gönderdiği elçiler heyetinin başçısı Hüseyin Ali Bey Bayat idi, Zeynal Xan Şamlıydı. Hamısı hemen Bayat tayfasından, Şamlı Rumlu tayfalarından bizim diplomatlarımız idi. Onlardan üçü İspanya Saray, bütün Avrupa'nı gezdiler. Bütün Avrupa, Şah Abbas'ın vaxtında Şotlandiya'ya kadar bizim elçilerimiz gidip çıkıp, Skandinavya'da bizim elçilerimiz olub. Fransa'da Azerbaycan diline danışıklar aparılıb, kabul geçirilib. Yani Şah Abbas buydu. O bir hükümdar olarak böyük Şah Abbas orduda elə bir silahı geçirdi ki, Osmanlı İmperiyası ile karşı karşıya duran iki böyük Türk İmperiyası, biri burada yarandı. Ve Azerbaycan'ın Osmanlı İmperiyası tarafından tutulan torpaqların hamısını geri qaytarabildi Şah Abbas. Yani Azerbaycan tarixinde nadir hükümdardır. Ve onu da mən deyim ki, Şah Abbas'ı mən bir böyük hükümdar kimi ona göre xüsusi ehtiramla yanaşırım ki ona. O onu Uzun Həsənin vaxtında, Şah İsmail'in vaxtında bizim sarayımıza, Azerbaycan sarayına Avropadan tökülüşdülər. Yeri gelmişken ermənilər burada vasitəçilik edib, əslində gizli məlumatları Avropa hökümdarlarının xeyrini Avropaya ötürürdülər. Şah Abbas'da müəyyən müddət aldada bildilər. Şah Abbas'a ermənilər dedi ki, biz qərblə münasibətləri sahmana salacağıq, Osmanlı İmperiyasına karşı Avropada ittifak yaradacağıq, amma müqabilində ipək ticaretini bizə ver. Götürdü ipək ticaretini Səfəvilər dövlətinin, verdi ermənilərə. Ve ermeniler buna həmişə məlumatlar verdiler, məlumatlar özünü doğrultmadı. Doğrultmadı ve o öz başının üstünden İmperator Rudolf'un, Habsburg İmperatorunun portretini asmıştı. Hemen o ermeni keşişlerinin, yalancı diplomatların məlumatıyla həmişə deyirdi ki, bize ne çıksa bu kişiden çıkacak. Ama sonra məlum oldu ki, Avropalılar bunları vuruşturur. Osmanlı İmperiyası ile Səfəvilər arasında daim müharibə getməsinə tərəfdardır, heç bir kömək edilmir. Axırı yalancı məlumatlar zamanı götürdü portreti, cırdı atdı ayağının altına, dedi mən bu qılınçla ölkəmi xilas eləyəcəm. Sonra islahatlar keçirdi, ən qüdrətli böyük dünya imperiyalarının biri olan Səfəvi İmperiyasını yarattı ve dünya tarixinde Səfəvi İmperiyası Şah Abbas'ın zamanında dünyanın ən qüdrətli dövlətlərindən biri kimi dərin iz qoydu. Yaqub müəllim, nə üçün Şah Abbas Səfəvi dövlətinin paytaxtını İsfahana köçürdü? Azərbaycan Səfəvi şünaslığının zayıf yeridi bu. Bizim Səfəvi tarixini, indi tarixin üstünde Səfəvi tarixine bütün kompleksin açılır ve bütün dövrlerinde Səfəvi dövləti Azərbaycan dövlətidir. Bu cür yanaşılır. Ama Moskvanın da təsiri vardı. Moskvadaki, Sankt Peterburg'daki ermeni tarixçilerin təsiri vardı. İravanın da təsiri vardı. Səfəvi tarixini qayçı ilə kəsmişdilər. Qayçı ilə kəsmişdilər ki,
paytaxtın İsfahan'a köçülməsinə qədər, Şah Abbas'a qədər bu Azərbaycan dövləti demək olar buna, ondan sonra Azərbaycan dövləti deyil. İsfahan'a köçülmənin əsas səbəbi nədən ibarətdir? Bunu qəbul eləmək lazımdır. Səfəvi dövlətinin yarandığı dövrlərdə Osmanlı İmperiyası dünyanın ən qüdrətli dünya dövləti idi. Osmanlı İmperiyasının dəniz qüvvələri Bəsrə körfəsində Hind okyanı düzürdü. Ondan sonra bu Volga Don kanalını qazılmasına başlamışdı. Həştərxan ələ keçmi. Dünya dövlətinə çevrilirdi və vahid dünya İslam Türk İmperiyası yaradılması siyasəti gedirdi. Belə bir zamanda güclü artilleriyası Səfəvi dövləti onun qarşısında durmaq gücündə deyildi. Hay deməmiş, deməli Təbriz ölkənin paytaxtı ələ keçirilirdi. Amma Səfəvilər üçün Ərdəbil, Təbriz ata yurdudur. Azərbaycan ata yurdudur. Bunu Şah Abbas da həmişə qəbul edirdi. Şah Abbasın, deyim sizə, sevdiyi yerlərdən, ən sevdiyi yerlərdən birisi Azərbaycanın Ordubad. Hatəm bəy Ordubad onun ən sevimli maliyyə vəziri. Bəli, tarixi şəxsiyyətimiz. Bu yerləri doğma yurdu kimi sevirdi. Amma Osmanlı İmperiyasının hücumları zamanı ölkənin paytaxtının tez-tez əldən ilə keçməsi dövlətin gələcəyini mənfi təsir edirdi. Şah Təhmasib bu vəziyyətdən çıxmaqdan ötürü ölkənin o bir tərəfinə, Azərbaycanın bir küncünə, Qəzvinə apardı paytaxtı, çıxartdı cənuba. Şah Abbas isə İsfahana köçürdü. Və bununla da dövlətin təbiəti dəyişmədi. Bu, Azərbaycan dövləti olaraq qaldı. Şah Abbasın İsfahanda tikdirdiyi bütün sarayların hamısı Təbriz ustaları tərəfindən tikilib. Oradakı kompleks, oradakı abidələrin hamısı Azərbaycan Səfəvi dövlətinin abidələridir. Yəni bununla bağlı mən Heydər Əliyevin səfərində, 94-cü il səfərində iştirak edirdim. Heydər Əliyev o qədər böyük məhəbbətlə İsfahan abidələrinə yanaşdı. Biz orada səfərin gedişində də nail olduq. Böyük şəxsiyyətimiz bizim tələb elədi, gedişi dəyişdirib İsfahanda Çarbağa, Şah Abbasın saldırdığı Çarbağa biz getdik. Çarbağ orada elə yaratmışdı, çayın məcrasını dəyişdirib. Bayırda 55 dərəcə isti, amma o çayın məcrasında saldırıb piləkənlərlə o su elə sərinlik verir ki, 18 dərəcə çayın məcrasında körpünün aldı. Cəmaat qor-qor yatır. Biz o Çarbağa, mən bunu sizə demək istəyirəm. Çarbağa bütün Azərbaycanın bitkilərinin hamısını aparmışdı. Xalac üzümündən tutmuş, bizim çınarlarımızdan tutmuş. O bağın da quruluşu elə idi ki, təpələr. Orada Heydər Əliyev o Şah Abbasın dincəldiyi ən uca təpələrdən birisinə, köşklərdən birisinə çıxdı. Və orada biz baxdıq, zövq aldıq ki, bir zamanlar Şah Abbasın dincəldiyi o köşkdə indi bizim Azərbaycanın böyük dövlət adamı oradadır. Şah Abbas oranı öz doğma yurdu kimi oranı tikdirmişdi. Və İsfahanındakı abidələrin hamısı Azərbaycan təbir ustaları tərəfindən. Yəni paytaxtın oraya keçməsi dövlətin təbiətini dəyişmədi. Siyasətini dəyişmədi. Azərbaycan dövləti olaraq qaldı. Hakimiyyət Azərbaycanlıların əlində olaraq qaldı. Ordu bizim əlimizdə, idarəçilik bizim əlimizdə. Qaldı ki, Azərbaycana Şah Abbas öz ata yurdu kimi baxırdı. Məsələn, o ən sevdiyi yerlərdən birisi Ordubad idi və Ordubadda da səfərdə olunda Ordubad, deyim ki, bizim prezidentimiz İlham Əliyev bizim bu tarixi şəhərlərimizin bütövlükdə bərpa olmasına xüsusi diqqət yetirir. Şəki ilə Ordubad Azərbaycan tarixində bizim orta əsr mədəniyyətimizin, abidələrimizin bütöv halda saxlandığı məkandır. Bəli. Yəni, açıq muzeydir. Onun hər bir yeri, məsələn, Mingis məscidi Ordubaddakı, o çinarın özü. Yəni, bütün oradakı kəhrizlər, bunların hamısı Şah Abbas Ordubadın elə havası var ki, Naxçıvanda. Orada nəfəs alında insan ürəyi dincəlir. Şah Abbas orada çox məxsus ora gəlmişdi və bunun əlaqədə lətifələr də var. Naxçıvanda da yayılıb lətifələr. Vergilərdən azad eləmişdi. Çünki bu mədəniyyət mərkəzinə, ondan sonra doğma yurdu və burada xalqın yaratdığı Azərbaycanın ən məşhur mədəniyyət mərkəzi idi. Və Şah Abbas şərait yaratdı ki, bu mədəniyyət mərkəzi gür inkişaf eləsin. Və Dərbənd, Şah Abbas, Səfəvilər, Bayat tayfası, Füzuli hara bağlıdır? Dədə Qorquda bağlıdır. Dərbənd Azərbaycanın ən qədim şəhəridir. Dədə Qorqud yurdudur. Ən qədim Türk şəhəridir. Azərbaycanın ən qədim şəhərləri içərisində Dərbənd də, Naxçıvan da, Ordubad, Şəki, bunlar bizim qədim yaşayış məskənlərimizdir. Ona görə də
bunların inkişafına xüsusi əhəmiyyət verdi. Həm də Sərhəd şəhəri idi, həm də Töhlüyün vətəni idi, həm də Dədə Qorquda bağlı idi. Ona görə də biz Şah Abbas'a bir insan olaraq da, bir dövlət adamı olaraq da, hökmdar olaraq da, eyni zamanda sözün əsl mənasında vətənini sevən Azərbaycanlı olaraq Azərbaycan tarixində onun xüsusi yeri var. Yaqub əlim, təşəkkür edirik və biz növbəti buraxılışımızı Səfəvi dövlətinin zəifləməsi və Nadir Şah Əfşarın hakimiyyətə gəlməsi ilə davam etdirəcəyik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.